Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 10:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Cavid Sadıqov təqdim edir. Salam, hər vaxtınız xeyir. Etibarlı xəbərin doğru ünvanı ASTV xəbərin saat 10 olan buraxılışına baxırsınız. Prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırır. Oktyabrın 10-da Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Telefon söhbəti zamanı Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken son dövrdə keçirilmiş görüşləri davamlı sülh müqaviləsinə doğru müsbət addımlar kimi səciyyələndirib. Bu xüsusda Cenevrədə Xarici İşlər Nazirləri və Praqada liderlər səviyyəsində keçirilmiş görüşlərin əhəmiyyətini vurğulayıb. Dövlət katibi həmçinin Amerika Birləşmiş Ştatları prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri Jake Sullivan'ın təşəbbüsü ilə Ağ Evdə Azərbaycan və Ermənistan nümayəndələri arasında keçirilmiş görüşün əhəmiyyətini qeyd edib. Azərbaycan tərəfindən 17 erməni əsirin geri qaytarılmasını müsbət addım kimi dəyərləndirən Antony Blinken, Amerika Birləşmiş Ştatları sərhədlərin delimitasiyası, nəqliyyat xətlərinin açılması və itkin düşmüş şəxslərin taleyinin müəyyən edilməsi, həmçinin digər humanitar məsələlərin həllində dəstək göstərməyə hazır olduğunu bildirib. Dövlət katibi eyni zamanda konkret vaxt çərçivəsində sülh müqaviləsi üzrə danışıqların aparılmasının əhəmiyyətinə toxunub, Qarabağda yaşayan etnik erməni sakinlərin hüquqlarının və təhlükəsizliyinin təmin olunması üzrə müzakirələri təqdir edib. Antony Blinken Azərbaycanda kütləvi məzarlığın aşkar olunduğunu qeyd edib, bununla əlaqədar dövlətimizin başçısına başsağlıq verib. Öz növbəsində Prezident İlham Əliyev Cenevrədə Azərbaycanın və Ermənistanın xarici işlər nazirləri arasında keçirilmiş birinci iki tərəfli görüşü müsbət qiymətləndirib. Dövlətimizin başçısı həmçinin Praqada keçirilmiş görüş nəticəsində qəbul edilmiş bəyanatın sülh prosesinə töhfə verəcəyinə ümidvar olduğunu ifadə edib. Prezident İlham Əliyev inandığını bildirib ki, əgər Ermənistan siyasi iradə nümayiş etdirərsə, bu ilin sonuna da sülh müqaviləsi imzalana bilər. Dövlətimizin başçısı eyni zamanda həm Antony Blinkenin, həm də Jake Sullivanın təşəbbüsü ilə Azərbaycanla Ermənistan nümayəndələri arasında keçirilmiş görüşlərə toxunub, bunu sülhə doğru atılmış addımlar kimi qiymətləndirib. Azərbaycan prezidenti 1-ci Qarabağ müharibəsindən sonra 3900-dən çox soydaşımızın itkin düşmüş şəxs hesab olunduğunu xatırladıb, Ermənistanın kütləvi məzarlıqlarına yeri barədə məlumat verməsinin vacibliyini qeyd edib. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarının dövlət katibindən öz imkanlarından istifadə edərək bu məsələnin həllinə nail olmasına kömək göstərməsini xahiş edib. Dövlətimizin başçısı deyib ki, Beynəlxalq Qızıl Xaç Komitəsində şahidlərin ifadələri və digər məlumatlar əsasında bəzi kütləvi məzarlıqların yerləri haqqında müəyyən məlumatlar var. Görüşdə Azərbaycan Amerika Birləşmiş Ştatlarının əlaqələrinin gələcək inkişafı ilə bağlı müzakirələr də aparılıb. Daşkəsən istiqamətində mövqelərimiz yenidən atəşə tutulub. Müdafiə Nazirliyinin yaydığı məlumata görə oktyabrın 10-u saat 23:00-da Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Qara İman yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Daşkəsən rayonunun Astaf yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan istifadə etməklə fasilələrlə atəşə tutub. Azərbaycan ordusunun qeyd olunan istiqamətdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. 11 oktyabr 2020-ci il Vətən müharibəsinin 15-ci günü. Düz 2 il əvvəl bu gün gecə saat 2-də Gəncə şəhərinin mərkəzində yaşayış binaları raket atəşinə məruz qaldı. Döyüş meydanından kilometrlərlə uzaqda yerləşən Gəncə Ermənistan ərazisindən SKAD-B taktiki əməliyyat raket kompleksindən atılan taktiki ballistik raketlərlə yenidən atəşə tutuldu. Bu dəfə hədəfdə Qələbə parkının ətrafında yerləşən yaşayış binaları idi. Nəticədə 5-i qadın olmaqla 10 nəfər həlak oldu, 6-sı uşaq, 16 qadın olmaqla 35 nəfər yaralandı. İndi Gəncəyə bağlanırıq. Əməkdaşımız Xaliq Qurbanlı ermənilərin Gəncədə törətdikləri müharibə cinayətinin qurbanlarının yad edildiyi ərazidədir. Xaliq, salam, buyur, son məlumatları sizdən eşidək. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı Gəncə şəhərindən salamlayıram. Bəli, qeyd etdiyiniz kimi 44 günlük Vətən müharibəsinin məhz bu günü gecə saat 2 radələrində Ermənistan silahlı qüvvələri Şanlı Azərbaycan ordusu ilə döyüş meydanında bacarmayaraq növbəti dəfə ölkəmizin ikinci böyük şəhərini hədəf seçir. Nəticədə Gəncəyə
ballistik raket indirilir və bu ballistik raketin nəticəsində gördüyünüz arxa fondan da bu yaşayış məntəqəsi tamamilə dağıdılır və belə bir mənzərə ilə qarşılaşırıq və hal-hazırda indi Gəncə şəhər ictimaiyyətinin nümayəndələri, eləcə də şəhərimizin ziyalıları və şəhərimizin digər nümayəndələri məhz bu ərazini ziyarət edərək 44 günü Vətən müharibəsi dönəmində Gəncə terrorunda həyatını itirən vətəndaşlarımızın ruhuna dərin ehtiramlarını bildirirlər. Xatırladım ki, Gəncə şəhərinin 44 günü Vətən müharibəsi dönəmində endirilən raket zərbələri bu sonuncu deyildi. Gəncə şəhəri oktyabr ayının 4-ü, 5-i, 7-si, 11-i və 17-si tarixlərində ikisi ballistik olmaqla hədəf seçilir. Nəticədə şəhərin infrastrukturuna, eləcə də mülki əhalimizə ciddi şəkildə ziyan dəyir. Ümumilikdə bu günləri xatırlamaq üçün bizə canlı bağlantıda şəhər ziyalısı Azad müəllim məlumat verəcək. Azad müəllim, bu günləri necə xatırlayırsınız? Nəzər salaq zəhmət olmasa. 2 il bundan qabaq doğrudan da bugün çox dəhşətli bir gün idi. Biz bunu ermənilərdən gözləyirdik. Çünki biz o zaman ermənilər bu cür təxribatlara əl atmaqla müharibədən bizim diqqətimizi yayındırmaq və eyni zamanda qorxutmaq məqsədi ilə bunu eləyirdik. Amma çox təəssüf ki, çox təəssüf odur ki, ondan bir gün əvvəl, bir gün də yox, 2 saat əvvəl ermənilərlə bizim aramızda humanitar atəşkəs haqqında müqavilə imzalanmışdı. Ermənilər yenə buna təxribata əl atdılar. Bax, Gəncədə bu cür qanlı bir faciə törətdilər. Gecə saatlarında, təxminən saat 2-11 səhər-səhər tezdən. Bax, bu cür hadisə törədildi. Yatmış insanlar bax, bu cür faciə ilə üzləşdilər və bu bizi daha da ruhlandırdı. Nəinki bizim müqavimətimizi qırdı, bizim müharibə. Çünki ermənilər döyüş meydanlarından kənarda, bu döyüş meydanlarından kənarda bunu edirdilər. Bu həm Cenevrə konvensiyasının maddələrinə uyğun deyildi, həm insan hüquqları, azadlıqlarına uyğun deyildi. Bax, belə bir zamanda ermənilər bax, bu cür hadisə. Çox təəssüf hissi ilə mən qeyd edirəm ki, bax, bu günləri beynəlxalq təşkilatlar, Dünya Birliyi bax, bu qanlı terror aktına qiymət vermirlər. Qiymət verilməlidir əslində. Necə ki, bax, bu cür hadisələrə, bu cür insanlığa yaraşmayan, bu cür qanlı faciələrə qiymət verilmir, bu cür hadisələrin baş verməsi dünyada labüddür. Təşəkkür edirəm, Azad müəllim, çox sağ olun. Xatırladaq ki, hadisənin yenə də qeyd edək ki, 2-ci il dönümü ilə bağlı əraziyə şəhər sakinləri, eləcə də şəhərimizin qonaqları ziyarət edirlər və şəhid olmuş mülki şəxslərimizin əziz xatirəsini yad edirlər. Xatırladaq ki, məhz bu ərazi ölkə prezidentinin müvafiq göstərişinə uyğun olaraq memorial kompleksin yaradılması nəzərdə tutulur ki, erməni vəhşiliyi həm dünya ictimaiyyətinə çatdırılması, eləcə də gənc nəslinə ötürülməsi istiqamətində bu addım labüd hesab olunur. Və onu da qeyd edim ki, 44 günü Vətən müharibəsinin məhz bu günündə Ermənistan silahlı qüvvələri qadağan olunmuş. İstifadəsi qadağan olmuş ballistik raketin Gəncə şəhərinə endirilməsi nəticəsində 6-sı qadın olmaqla 10 nəfərin həyatına son qoyulur. 40-a yaxın şəhər sakini müxtəlif dərəcəli bədən xəsarətləri alır və şəhərin infrastrukturuna ciddi şəkildə zərər dəyir. Ancaq buna baxmayaraq Gəncələr həmişə Ali Baş Komandanın eləcə də şanlı zəfər yazan ordumuzun arxasında daha da sıx birləşərək qələbədə pay sahibi oldular. Gəncədən hələ ki, bu qədər. Buyurun, söz yenidən sizlədir. Çox sağ ol, Xaliq. Ətraflı məlumat üçün təşəkkürlər. Dərin hörmət və ehtiramla yad edirik. Davam edirik. Ermənistanda mitinglər ara vermir. Əsgər valideynləri Ermənistanın Müdafiə Nazirliyi qarşısında aksiya keçirilir. Sərhəddəki toqquşmada itkin düşən övladların taliyindən xəbərsiz olan narazı kütlə ölkənin Müdafiə Naziri Süren Papikyan və Silahlı Qüvvələrin Baş Qərargah rəisi Erdvad Asaryanla görüşməyi tələb ediblər. Paytaxt İrəvana ucqar bölgələrdən gələn övladları itkin düşmüş valideynlərin bəziləri hətta Müdafiə Nazirliyinin binası qarşısında gecəliyiblər. Əsgər anaları bildiriblər ki, sərhəddəki toqquşmalardan bir ay yaxın vaxt keçməsinə baxmayaraq onlarla heç kim maraqlanmır. Polis aksiyacılara Müdafiə Nazirliyinin binasına daxil olmaq cəhdinin qarşısını alıb. Etirazçılar İrəvanda akreditə olunmuş beynəlxalq təşkilatların, səfirliklərin binası qarşısında da aksiya keçirəcəklərini bildiriblər. Etirazçılara övladları 44 günlük müharibədə itkin düşən valideynlər də qoşulublar. Ukraynada müharibə getdikcə kəskinləşir. Kiyevə raket zərbələrindən sonra Birləşmiş Ştatlar Ukraynaya havadan müdafiə sistemlərinin veriləcəyini bildirib. Bu arada Birləşmiş Millətlər Təşkilatı Baş Assambleyasında Ukrayna ilə bağlı səs vermə keçirilib.
Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden'la Ukrayna Prezidenti Volodymyr Zelenski arasında telefon danışığı olub. Joe Biden Rusiyanın Ukrayna ərazisinə, o cümlədən Kiyevə raket zərbələri indirməsini pisləyib və Ukraynaya özünü müdafiə etmək üçün lazım olan dəstəyi davam etdirəcəyinə söz verib. Birleşmiş Ştatlar lideri Ukraynaya havadan müdafiə sistemlerini verəcəyini bildirib. Joe Biden Ukraynaya təhlükəsizliyi, iqtisadi və humanitar yardımın göstərilməsi üçün müttəfiqləri və tərəfdaşları ilə əlaqələrini davam etdirəcəyini vurğulayıb. Ukrayna prezidentinin mətbuat xidməti də danışıqlarla bağlı Zelenskinin açıqlamasını yayıb. Birleşmiş Ştatlar prezidenti Joe Bidenla məsuldar söhbətim oldu. Əsas müzakirə mövzusu hava hücumundan müdafiə olub. İndi bu müdafiə sahəsində əməkdaşlığımızda bir nömrəli prioritet deyə Ukrayna prezidenti vurğulayıb. Bu arada Ağ Evdən bildirilib ki, 7-lik qrupu ölkələrinin liderləri oktyabrın 11-də Ukrayna dəstək məsələsi ilə bağlı virtual görüş keçirəcək. Görüşdə digər məsələlərlə yanaşı Rusiyanın bir gün əvvəl törətdiyi raket zərbələri də müzakirə ediləcək. İclas iştirakçılarına Ukrayna prezidenti Volodymyr Zelenskinin də qatılacağı bildirilir. New York'da BMT Baş Assambleyasının Ukrayna üzrə xüsusi sesiyasında da Kiyevə raket zərbələri pislənilib. Sesiya iştirakçılarının əksəriyyəti Rusiyanın ilhaq olunmuş Ukrayna ərazilərində referendumlar haqqında qətnamə layihəsi üzrə gizli səs vermənin keçirilməsi təklifini dəstəkləməyib. Belə ki, 107 nümayəndə heyəti səs vermənin açıq keçirilməsinin lehinə, 13-ü əleyhinə səs verib, 39 nəfər isə bitərəf qalıb. Xavər Əliyeva, Könül Məmmədova, ASTV Xəbər. Hörmətli tamaşaçılar, bu saata olan son məlumatları təqdim etdik. Növbəti buraxılışımızda daha hansı mövzular gündəmdə olacaq bu barədə ASTV Xəbərin xəbər mərkəzindən bizimlə birbaşa bağlantıda olan həmkarım Nuray Mustafa bizə məlumat verəcək. Nuray, salam, sabahınız xeyir, buyurun, eşidirik sizi, söz sizdədir. Salam Cavid, sabahınız xeyir olsun. ASTV Xəbərin xəbər mərkəzindən günün mənzərəsinlə qarşınızdayıq. Bəli, qeyd etdiyiniz kimi növbəti buraxılışlarımızda da ən dolğun və düzgün məlumatlarla, xəbərlərlə qarşınızda olmağa çalışacağıq. İlk olaraq ölkə gündəmimizlə başlamaq istəyirəm. Bilirsiniz ki, Ermənistanın 2020-ci il oktyabrın 11-də Gəncədə törətdiyi terror aktından 2 il ötür və bu gündən əlaqədar olaraq bir çox qurumlarda tədbirlər təşkil edib. Həmin tədbirlərdən biri də Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzində dəyirmi masadı və bir çox məsələlər gündəmə gətiriləcək, həmin günə qiyabi olaraq qayıdacaq və təfərrüatlar müzakirə ediləcək. Daha sonra qeyd etmək istəyirəm ki, bugün Beynəlxalq Qızlar Günüdür və bugünlə əlaqədar olaraq Gənc Qızların Təhsilinə Dəstək 2022 kampaniyası start götürür. Kampaniya olduqca maraqlı və mütərəqqi bir ideyaya xidmət edir. Əsas məqsəd ondan ibarətdir ki, ölkəmizdə xeyriyyəçilik ənənələrinə dəstək vermək və daha sonra xüsusilə də qızların müasir təhsil imkanlarından faydalanmasına dəstək göstərmək. Kampaniya çərçivəsində ümumiyyətlə 25 qıza təhsil imkanlarına bağlı köməklik göstəriləcək, dəstək veriləcək və xüsusilə də bu dəstək zamanı paytaxta və regionlarda sosial cəhddən həssas kateqoriyadan olan qızlara üstünlük veriləcək və qeyd etmək istəyirəm ki, ölkə gün ərzində ölkədə baş verən sosial-siyasi məsələlərlə yanaşı, eyni zamanda iqtisadi məsələlər də gündəmimizdə saxlayacaq və bilirsiniz ki, ümumiyyətlə sahibkarlara güzəştli kreditlərin verilməsi ilə bağlı məbləğ açıqlanıb və minə yaxın sahibkara 9 milyondan artıq güzəştli kreditlər veriləcək və bununla bağlı da süjetimiz olacaq. Ölkə gündəmi ilə yanaşı dünya gündəmini də belə deyək ki, diqqətə saxlayacaq və gün ərzində Ukraynadakı vəziyyəti əsas olaraq diqqətə gətirməyə çalışacaq. Ukraynada vəziyyət gərgin olaraq davam edir və əsas buraxılışımızda bununla bağlı həmin ərazidə xüsusi müxbirimiz olan Amal Alışarlının bağlantısı olacaq, reportajı olacaq. Bugünün belə deyək ki, baş verən hadisələrini, təfərrüatlarını çatdırmağa çalışacaq. Hələ ki gün ərzində bizi gözləyən xəbərlər bunlardan ibarət idi Cavid. Gün ərzində xəbərlər elə yeniləndikcə həmin məlumatları da ötürməyə çalışacaq. Hələlik bizdən bu qədər. Buyurun. Çox sağ olun Nuray, ətraflı məlumat üçün təşəkkürlər. Hörmətli tamaşaçılar, bu saat olan xəbərlərimiz bunlardır. Saat 10:30-da efirimizi gün başladı verilişi davam etdirəcək. İzləməyi unutmayın. ASTV Xəbərin saat 12 olan buraxılışında görüşənə dək salamat qalın.